Hər vaxtınız xeyir olsun. Sabunçu rayon Zabrat bir qəsəbəsində kubcalı, geniş 4 otaqlı həyət evi satışa çıxıb. Zəhmət olmasa videoya sonadək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 3 sot yarım torpaq sahəsində inşa olunub. Həm evin, həm torpağın kubcası var. Yerdən də kürsülü və qoşadaşdır. Fasadında da ağlay daşlardan istifadə olunub. Balkonlu 4 otaqlı həyət evidir. Sağ tərəfdən evin arxa hissəsinə, sol tərəfdən də zirzəmi hissəsinə keçid mümkündür. Həyətə də 2-3 maşın rahatlıqla daxil olur. Ağac və gül əkmək üçün yerdə saxlanılıb. Həyət qapısı da jalüz qapıdır. Yerləşmə yeri qeyd etdiyim kimi Zabrat bir qəsəbəsidir. Əlaqə nömrəmiz də səhifənin girişində qeyd olunubdur. Əgər bank pulu ayırıbsa, ipoteka ilə də əldə edə bilərsiniz. 3 sot yarım torpaq sahəsində 4 otaqlı həyət evi. Dəhliz hissəsi, döşəməsi laminatdır. Sağda eyvana keçid olan mətbəxi və yataq otaqları. Hamam və sanitar qovşağı, yeri stoldur, tavan asma tavandır. Üçüncü otaq. Girişdə solda isə qonaq otağı. Qiyməti 153 min manat, sənəd kupça, yerləşmə yeri Zabrat bir qəsəbəsi. Paket kupçalı, balkonlu, 4 otaqlı həyət evi. Kimə ehtiyac olarsa əlaqə saxlaya bilər.